öz həyatınızda nəyi dəyişərdiniz? Nəyi dəyişərdim? Ən ağır problemim nədir, onu dəyişərdim. Nədir, onu düzəldim. Yox deyə olsa da ya. Ən ağır problemim nədirsə onu düzəldim. Onda belə çıxır ki, hər şey yaxşıdır. Şükür Allah'a. Yaşayırıqsa demək hər şey yaxşı. Öz həyatımda nəyi dəyişərdim? Çox maraqlı sualdır. Nəyi dəyişərdim? Saqqal istəyərdim olsun, saqqalım. Çıxır üzrə tutur. Bəli? Sürəyi belə yaxşı çıxmır da. O əkdirə bilərsiniz, ha? O da ola bilər, ha? Mən imkan lazım deyil ki, o həkimə müraciət edə. İmkan. Babat maşın alardın özünə. Sonra? Niyatka sən deyəndə? Mən saqqalla başqa problemin yoxdur, ha? Yox, həyatda başqa problem yoxdur. İmtihanları necə gəlir? İmtihanlar yaxşıdır, Allah şükür, oxuyuram. Özüm verərəm. Onda bəncə yaxşı olsan, valideynlər sənə hörmət edin, başınıza dalarlar. Ola bilər o da. O da imkan deyil, onda. Nəyə dəyişə bilərəm? Bir dənə kömək edin də sizə. Mən səni tanımıram, həyatımda nə problemim yoxdur. Həyatımda belə qədər problem yoxdur, inarsan. Heç bir problem yox. Hər şey yaxşıdır. Hər şey çatır. Sən öz həyat tərzini necə seçmirsən ki, problemin yoxdur? Məsləhət verir də tamaşaçılara, bəlkə onlarda belə yaşasın. Deməli, qərəzsiz vicdanlı danışsaq, belə danışa bilərəm ki, hər şeyi də bir valideynin sözündən çıxmayın. Yəni, hər şeyi də bir qaydasında, dərslərinizi oxuyun, imtihana girin. Mən cavabımı sizə mən gələndə gördüm sən siqaret çəkirsən. Valideynləri deyib siqaret çək. Qaqa, inanırsan sənə paltar eləyəcəm. Mən siqaret çəkmirdim. Çəkən də deyirəm. Mən qurmaq çəkirdim. Qaqa, o biri çəkirdi. Sən verdin ona. Yaxşı da qaqa, mən çəkmirəm sənə. İnanırsan sən. Heç bir şey necə var elə də yaşayır. Hər şey yaxşıdır. Heç bir problemimiz yoxdur. Kimin problemi yox, çamın problemi. Yox, məsələn, də elə problemlər var ki, insan onu düzəltmək istəyir, yoluna qoymaq istəyir. Sizdə yoxdur belə bir şey. Var, o qədər problemim var ki, ancaq. O, məsələn, sadalaya bilərsiniz hansısa. Çox sağ ol. Mənim problemlərimi sadalasam, hamının problemi var. Hər sizə işıqlandıra bilərsiniz problemlər. Necə verəm? Nəyə dəyişərdim? Şto pəminyalı, da? Da. O, mən burada gəldim Rusiyada. Üzə 3 il mən yaşırım Azərbaycanın Bakıda. O, bu dəyişdim. mən burada çox xoşuma gəlir. Valla, üz profesi dəyişdim. Sonra, qəqiyyə də друзья, Təzə dostumlar, и вообще всё в Баку, Бачыда харши, вот. Эла. Сау олу. Чок сау олу. Мәсәлі, бізді машина алу. Наразы дейдем, наразы да. Йо, сөйбет тек яшыл тәрзіне кетмей, үмет. Ям бір шей гелмір, я олу. Хар шей яқшыды, демек. Яқшыды, сау олу. Демек, бүтін имканлар әлінізді олса, İlk olaraq öz həyatınızda nəyi dəyişərdiniz? Bağışla məni. Baxdım. Yaxşı ol. Hamısı. Məsələn? Demək olar ki, hər bir şey. Hər bir şey deyəndən nəyi nəzər etdiniz? Nəyi nəyə səs can sağlıdır, falan düzəlir. Sonra, məsələn, başın, yaşadığınız yeri dəyişərdiniz? Belə Azərbaycanda xeyir də dəyişməz. Azərbaycan hər yanı yaxşıdır. Ya, demirəm Azərbaycanı tərk eləmək. Məsələn, özə yeni maşın almaq, yeni ev almaq və ya... Kim qaçar ki onunla? Əlbəttə. Çox sağ ol. Nəyi dəyişərdik? Sonunu çıxardım. Nəyi dəyişərdik? Bəxtimi dəyişərdim. Məsələn, nədir ki problem bəxtinizdə? Belə danışın. 40 il gərək mənə vaxt lazımdır danışam. Ya, ola bilər sevgilisi dəyişəsiniz, ola bilər... Nə bilim? Öz düşüncələrimi dəyişərəm. O sizin öz anınızdır, hə? Yox, əlimdə olsa dəyişərəm, amma hər gün dəyişmirəm. Bu yaşda heç niyə dəyişmirəm. Məsələn, cavan olmaq istəyərdiniz təzədən? Xeyr. İstəməzdim. Niyə? Cavanlığın da, qocalığın da öz ləzzəti vardır. Yox, dəyişməzdim, heç var.